595 min qiyməti olan bu mənzil sizə nələri vəd edir? İlk vədi xanımlar üçün gözəl və geniş bir mətbəx. Bu gözəl mətbəxin daxilində çoxsaylı dolablarla yanaşı qabyanına qədər bütün texniki avadanlıqlar var. Qarşısında kiçik 4 nəfərlik gözəl bir masa və böyük bir eyvan. 137 kvadrat ideal planlaşdırılma bu mənzildə tam 3 hamam otağı var. Bura ümumi olan birinci hamam otağı. İdeal yerləşmə yeri 28 may metrosunun tam qarşısında yeni tikili binada yerləşir bu mənzil. Bura birinci əsas olan yataq otağıdır. Gözəl yataq dəsti mebeli, işıqlı dolabı. Əlbəttə ki, daxilində ikinci sanitar qovşaq, davamında çamaşır otağı. Bura isə dəyərli dostlar ikinci olan yataq otağıdır. Eyni qaydada tam əşyalı və əlbəttə ki, olmazsa olmaz daxilində üçüncü olan hamam otağı. Gözəllik və keyfiyyətlə yanaşı bu mənzil sizin və qonaqlarınızın rahatlığını da vəd edir. Qarşınızda möhtəşəm qonaq otağı. Bu mənzil yaşayışa tam hazır öz alıcısını gözləyir. Mənzil haqqında fikirlərinizi bizimlə şərh bölməsində bölüşün və video bəyənməyi unutmayın.